Bəli, elə yeri gəlmişkən 2019-2020 tədris ilində ödənişli əsaslarla təhsil alan tələbələrin bəziləri təhsil haqlarını qabaqcadan etdilər. Lakin distant təhsilə keçid onların ikinci semestr üçün təhsil haqlarını geri alacaqları fikrini yaratdı. Tələbələri eyni zamanda qarşıdakı tədris ilində distant təhsil davam edərsə, təhsil haqlarının hansı formada ödəniləcəyi məsələsi də düşündürür. Ətraflı Aynurə danışacaq. Pandemiya ilə əlaqədar az təminatlı ailələrin tələbə övladları üçün dövlət tərəfindən 40 milyon manat vəsait ayrıldı. Bu vəsaitin yeni tədris ilinin birinci, köhnə ilin ikinci semestrinə əhatə edəcəyi deyildi. Başqa sözlə, həssas qrupdan olan ailələrin 2019-2020-ci təhsil ilinin ikinci semestri üçün ödədikləri təhsil haqları geri qaytarılacaq. Artıq onlara bu barədə SMS də daxil olub. Biz ikinci semestrdən distant təhsil alırıq. Həssas ailə qrupuna daxil olan tələbələr birilli təhsil haqqında azad olundular. Həmçinin Təhsil Nazirliyindən bizə gələn mesajda bildirildi ki, ikinci semestra görə ödədiyimiz təhsil haqqı təhsil müəssisəsinə geri qaytarılacaq. Az təminatlı ailələrdən olan tələbələr bu dəstək sayəsində sözü gedən semestr üçün ödədikləri təhsil haqqını geri ala biləcəklər. Amma bu qrupdan olmayan tələbələrin də qulağı səsdədir. Axı onlar da təhsil haqqını ödədikləri halda distant təhsilə cəlb olundular və beləcə təhsil xərcləri də azalmış oldu. Üstəlik bir məsələ də var ki, 54 ali təhsil müəssisəsində təhsil alan 175 min tələbənin heç də hamısı distant təhsildən tam şəkildə yararlana bilmədi. Təhsil haqqı ödənişlərimizi öncədən etmişdi, lakin ikinci semestrdən etibarən distans təhsilə keçidə əlaqədar olaraq ödənişlər barəsində heç bir məlumat yoxdur. Düşündüm ki, bu ödənişlər geri qaytarılır, lakin bunun haqqında heç bir məlumat, dəqiq məlumat əldə etmədik. Təbii ki, bu istək boşuna deyil, çünki onlayn təhsil sisteminin xərclərinin ənənəvi təhsillə müqayisədə dəfələrlə az olduğu heç kimə sir deyil. Ali təhsil müəssisələri müvafiq xərcləri ödəmirlər. Yəni bir tələbənin təhsil alması üçün əvvəlki illərdə və əvvəlki qaydalarda əgər xərclər var idisə 2000 manat, 3000 manat və yaxud da daha yüksək məbləğdə təhsil xərcləri var idisə yeni təhsil alma formatında bu elə deyil. Ayrı təhsil müəssisələrinin xərcləri əvvəlki ilə müqayisədə 4 dəfə aşağı düşür. Görünən odur ki, digər tələbələrin təhsil haqlarının geri qaytarılması məsələsi qalır ali təhsil müəssisələrinin üzərində. Bundan başqa 2020-2021-ci tədris ili onlayn şəkildə başlayarsa, o zaman yeni ilin təhsil haqlarına ən azı 50% güzəştin olması vacib hesab edilir. Bu isə universitetlərin yeni maliyyə ilində xərclərini distant təhsil sisteminə uyğun hesablamasından asılıdır. Aynur Əliyeva, Həmid Əhmədli, ARB Xəbər.